Gəlili dərəsi sarıq, bizimlə səhər çağı, Vüsal ilə səhər çağı, ah, Vüsal ilə səhər çağı, Vüsal ilə səhər çağı.
artıq yorulduq, bu 6 gündə yorulduq və gəldik ki, sizlərə görək, sizlərin görüşünüzə gələk. Sizlərə salamlayıram bütün televiziya tamaşaçıları. Sizlərə sabahınız xeyirli olsun və biz bugün Sadiq Məmmədov və bu gözəl musiqiçilərlə sizin görüşünüzə gəldik. Təbii ki, hər həftənin istirahət günü olduğu kimi bu həftənin istirahət gündə, bu gözəl bahar günündə, amma bahar olmağına baxmayaraq hava çox soyuqdur. Amma buna da baxmayaraq bizim qonaqlarımız səhər tezdən gəlib çıxıblar. Mən istəyirəm onları bir-bir sizə təqdim edeyim. Respublikamızın əməkdar artisti Ağlar Bayramov, gözəl aktyorumuz, gənc müğənni Əfsun Məmmədli və gənc xanəndə prezident təqaüdçüsü Babək Niftəliyev və istəyirəm ki, ilk öncə Babəkin gözəl səsi ilə bu səhəri açasınız. Buyursunlar, gözəl musiqiçilərimizlə bahəm. Sən əgər olmasan ey gül, mənə canan kim olur?
yollar Oxumar gözlərinə vali heyran ya kim olar ya Sevir aləm səni Sevir aləm səni bir gözlərini xatirinə Yoxsa tək zülfün üçün Bunca pərişan kim olar Ayəm, ama, ah, ayəm, Sevgilim, rəhm eyləsin Bir vurğunu öldürməsin Düşməsin bir də qərənfil qırğına Öldürməsin Bəlkə öz üslubu var sevgi məhəbbətdə bunun Qoy dəyişsin bu bazarın nırxını Öldürməsin, öldürməsin Razıyam, qurban olan bir can nədir ki verməyək Birinə qaş göz atıb day qırxını öldürməsin Gör kimə qorxu gəlir, aşıq tapıb güc gəlməyə. Görmüşük, çox görmüşük hər qorxunu. Öldürməsin. Əjdər ol, sən yaşayırsan deyə ölmək diləmir. Qoy fələk, yüz yol çevirsin çarxını, ay babək. Öldürməsin, öldürməsin, öldürməsin. İncidib salma nəzərdəyəm Düşən aşıqlərini
gözəl ifasına görə eşq olsun sizlərə. Tamaşaçılarımıza isə bildirmək istəyirəm ki, indi biz reklamlara ayrılacaq, amma siz kanalı dəyişmirsiniz, Lider televiziyasını izləməkdə davam edirsiniz. Çünki burada digər qonaqlarımızla da bahəm gözəl bir proqram təşkil eləmişik sizlərin diqqətinə çatdıracaq. İndi isə Ömür Klinikası bizim sponsorumuz. Ömür Klinikası haqqında istəyirəm mən məlumat verəm. Deməli, Ömür Klinikasında gözəl 4D rejimli ultrasəs aparatı var ki, siz bununla da gələcəkdə dünyaya gələn evladlarınızı, hətta ana bətnindəykən müəyyən bir problemlərini bilə bilərsiniz. Əgər heç bir problem yoxdursa, sizin evladınızda sağ-salamatdırsa, inşallah ki, onu gözəl bir CD-yə yazırlar və verirlər, valideynlər də onu izləyirlər. Digər sponsorumuz isə Saniyədir. Təşəkkürümü bildirəm Saniyə. Şəhər və rayon qeydiyyatında olan hər bir kəs təkcə şəxsiyyət vəsiqəsi ilə məişət və texnika avadanlıqları Saniyə mağazalarından əldə eləyə bilər gözəl kredit sərfəli kredit şərtləri ilə. Sevgilim olmur, həyatım dolmur, sənsiz inan olmur. Aşmaz ki səhər, coşmaz göydəniz, xatirələr oyansın. Ah, olmur, sevgilim olmur, həyatım dolmur, sənsiz inan olmur. Aşmaz ki səhər, coşmaz göydəniz, xatirələr oyansın. Sağ ol, ay Sadiq. Çox sağ ol. Sadiq mənim mahnımdan bir parça səsləndirdi. Rasim Məmmədov öz təşəkkürümüzü bildirir və davam edirik. Babəkin belə gözəl canlı ifasında sonra gənc müğənni, istədol müğənni Əfsun Məmmədli öz canlı ifası ilə bizim səhəri davam edəcək. İlk dəfə gülüşəm səni
Hasretten İslam'ı gözümün gilesi elbimde yusallı vicdanın nalesi Hasretten İslam'ı Gözlerin gözlerin hiç gülmez Neçin ben, neçin ben, seçin ben Gözlerin gözlerin hiç gülmez Neçin ben, seçin ben Neçin ben, seçin ben, neçin ben Gözlerin, gözlerin hiç gülmez Teşekkür ederim, eşk olsun. Çok teşekkürümü bildiririm. Aksin Məmmədliyə teşekkürümüzü bildiririk. Buyurun, eyləşin zəhmət olmasa. Bir daha mən istəyirəm ki, sizi salamlayım, sizə xoş gəldin deyim. Maşallah, belə qəşən ifalarımız oldu ki, istəyirəm ki, Ağalar müəllim, sizdən başlayaq, tamaşaçılarımızı salamlayaq. Tamaşaçıları salamlayıram, Novruz bayramınız mübarək olsun. Babək bəy deməli, Parisə uçanda, mən də ayın 19-u Türkiyənin çox gözəl bir şəhəri Antaliyaya səfər etdim. Bu səfərdə məqsəd nədən ibarət idi? Çox dəyərli bizim bir ziyalımız var. Gözəl ziyalı, gözəl müəllim, İqtisad Universitetinin müəllimi, Dünya Azərbaycanlıları Forumunun sədri Namiq müəllim Muradın və mən Ağalar Bayramov, Dünya Azərbaycanlıları Kongresinin idarə heyətinin üzvü, mədəniyyət məsələləri üzrə məsulu mənlə birlikdə və Ağdəniz Universitetinin rektorluğun birgə layihəsi ilə bizlər bir qrup olaraq Novruz kəndində iştirak eləmək üçün Antaliyanın Ağdəniz Universitetinə getdik. Düz bir həftə orada olduq və bizlə bir yerdə rəhmətlik Mikail Mirzənin, Lütfər İmanovun tələbəsi olmuş, hal-hazırda gözəl həm aşıq, həm vokalist, Qazaxıstanda, Türkiyədə çalışmış, əslən Tovuz rayonundan olan deməli İlham, Əskəroğlu da bizdən idi. Siz inanın, indi az çox məni tanıyırsınız. Orada, o zalda o coşkunu görəydiniz. O telli sazın sədasında İlham Əskəroğlunun elə Yunus Əmrədən yürürəm yana-yana, eşq boyadı məni qana, nə aqiləm, nə divanə, gəl gör mənə eşq neylədi sözlərini o gözəl səsi ilə, o sazın sədasında oxumağını, Ağalar Bayramın coşkusunu və o Türk millətinin, o tələbələrin rektorluğunun o coşkusunu görəydiniz. Böyük təntənə oldu orada. Novruz bayramını çox gözəl keçirdik. Elə bir iki gün bundan qabaq qayıtmışam. Çox gözəl. Və bizi yola salanda da Dünya Azərbaycanlıları Kongresinin deməli başqanı sədri, bizim gözəl həkim, gözəl şair Avtomolov, Paşa Qəlbunur xeyirduvası ilə bizi yola saldı. Onun bir para işləri vardı, gedə bilmədi. Təkrar eləyirəm. Namiq müəllim Murad, İqtisad Universitetinin müəllimi, Dünya Azərbaycanları Forumunun sədri, əsasən onun dəstəyi ilə və Ağdəniz Universitetinin rəhbərliyin birgə layihəsi ilə Antaliyaya dedik, gəlib çıxmışıq indi studiyaya. Çox gözəl, əcəb edəm. Siz istəyirəm, Babəkdə səfərdən qayıdı. Babəkdə öz səfərinin təəssüratlarını bölüşsün. Çox sağ olun, Sadıq xanım. Əvvəla mən Azərbaycan xalqını salamlayıram. Biz
bayram əhval ruhiyyəsində gəlmişik bu gözəl verilişinizə, səhər çağına. Mən də necə deyim, təşəkkürümü bildirirəm ki, bizi bu gözəl sənətkara bahəm çağırmışsınız, Ağlar Bayramov, Respublikanın əməkdar artisti və qardaşımız Əfsun qardaşımızla bir yerdə. Və dəyərli musiqiçilərimizi mən salamlayıram bu gözəl gündə. Səhər tezdən bizlərə gəliblər kömək eləməyə. Və biz də Mədəni və Turizm Nazirliyinin dəstəyi ilə Parisdə olduq və orada biz Novruz şənliyini qeyd elədik. Bir çox ölkələr var idi orada iştirak eləyənlər, ancaq ki, səhnədə bizlə iştirak eləyənlər Türkiyənin türk qardaşlarımızdan bir səhnəni paylaşdıq. Və həqiqətən də çox coşqu ilə, çox heyrətamiz oxumaqlarla, musiqilərlə biz orada Azərbaycanı təmsil elədik. Sənin ilə bahəm kim var idi? Mənimlə bahəm Nigar Şabanova idi. Və Rövşən Qurbanov, kamançada Ceyhun qardaşımız. Yəni, biz Soltan zərb alətlərində belə yaxşı konsertlər oldu, yaxşı gözəl günlər oldu. Onda sən bayramda burada olmadın. Bəli, bayramı mən orada qeyd elədim. Amma mən bir şey əlavə eləyim ki, Səla xanım, biz ora avtobusdan getdik, səfər çox gözəl idi. Bilirsiniz ki, rəhmətli Məhəmməd Əmin Rəsulzadənin anadan olması 130 ilə bağlı Cənab Prezidentin də sərəncamı vardı. Həm də məqsədimiz onun qəbrini deməli Ankarada ziyarət etmək, Atatürkün məzarını ziyarət etdi. Yəni, gəzinti oldu Trabzon, Batumi, Samsun və son nöqtə Antalya. Çox belə gözəl, mən bura gətirə bilmədim, rektorluq, Zəlimxan Yaqub demişdən, Allah ona şəfa versin, hərdən özümü də tərifləyim. Rektorluq tərəfindən, o böyük Ağdəniz Universitetinin rektorluq tərəfindən mənə böyük bir mükafat verildi, hədiyə verdi. Onu istədim, vurum qoltuğuma gətirin bura, dedim, biraz başqa cür olunar. O mənim üçün əziz idi, çünki içdən gəlirdi o mükafat, o coşqudan gəlirdi. Sinəm açılmışdı orada, bilirsiniz necə coşmuşdum, onu gərək gözlər olsun görsün. Və təbii ki, qəlbim burada idi. Orada vətəndir, Türkiyədə vətəndir, burada vətəndir. Mən sizlərin hər birini, Babək qardaşımı, əziz qardaşımı, musiqçilərimizi, xalqımızı Novruz bayramı münasibətindən ürəkdən təbrik edirəm. Mənə milyonlar zəng gəlirdi, amma mən cavab verə bilmirdim. Bilirsiniz, xarici ölkə sayılır, kontr gedirdi. Nə eləyim də, aktyor adamım, biznesimin deyiləm ki. İstəyirəm, biz tamaşaçılarımız da kifayət qədər Ağlar müəllim, neçə illərin sənətkarıdır. Tanıyırıq, hamımız sevə-sevə, gözümüzü açmışıq, sizi görmüşük, sizdən bəhrələnmişik, yəni baxmışıq. Babək xanəndə, gənc xanəndəmizdə, amma Babək də maşallah kifayət qədər artıq tanınır. Oturuşmuş sənətkarı. Gənc olmağına baxmayaraq, ağalar mənim, ümumiyyətlə bəzi sənətimizdə gənc xanəndələr var ki, mən onları artıq ustad gözüyle baxıram. Çünki artıq, nə olsun ki, gəncdir, öz sözünü deyil. Mən istəyirəm, Əfsun Məmmədlinin tamaşaçılar tanısınlar. Əfsun özün haqqında biraz istəyirəm məlumat ver. Həmi burada eləşən qonaqlar səni tanısın. Yəni, təbii ki, səni şənliklərdən tanıyırlar. Bax, görürsünüz, ağalar müəllim tanıyır. Gözəl bir toy yapar, mənim qohumlarımın toyu. Hə, çox gözəl. Amma yəni, mən istəyirəm ki, tamaşaçılarımız tanısınlar. Bəli, mən tamaşaçılarımızı salamlayıram, bizi izləyən tamaşaçılarımızı. Müsalə xanım, sizə təşəkkürümüzü bildiririk. Bizləri dəvət eləmişsiniz bu gözəl verilişə. Ağalar müəllimlə birlikdə. Babək qardaşımla birlikdə bu gözəl səhnəni paylaşırıq. Özüm haqqında deyəndə, mən uşaqlıq illərindən bu sənətə meyilli olmuşam, bu sənətə gəlmişəm. İslam müəllimdən dərs almışam bir neçə illər. Sabir Mirzəyevdən, böyük sənətkarımızdan, Allah onlara rəhmət eləsin, onlardan dərs almışam. Axırıncı ustadım mənim, dostum və qardaşım Rövşən Əzizdən mən dərs almışam. Yəni, tanıyanlar tanıyır sənətçilərimiz. Bir də belə də. Səla xanım, bu tamaşaçılar, bu dəqiqə baxırlar. Ağalar bayramdan poeziya bu kəti gözləyirlər. Gözləyirlər, mütləq olacaq. Ona görə aldı görək nə dedi. Buyurun. Aylar, illər içində ötüb keçdi gəncliyim. Heç olmayıb həyatda rahatlığım, dicliyim. Şeirsiz keçən günü varlığımda heçliyim, şeirimlə bahar ömrü, qış ömrü yaşamışam. Bar vermiş ağac oldum, budaqlarım budandı, varlığıma göz yumdu, o gizlədiyi budandı. Mənim bu dərya səbrim dağ boyda dərd uzandı, dərdimə dözə-dözə
daş ömür yaşamışam, daş ömür yaşamışam. Talan olmuş bostanın oraları məndədir, dağ dağ olmuş dağların sıraları məndədir. Dünyanın sağalmayan yaraları məndədir, mən bir ömür içində beş ömür yaşamışam, beş ömür yaşamışam. Bəzən vaxtım boş keçib ömrü hədər vermişəm, bəzən gül dodaqlara şən nəğmələr vermişəm. Məndən sevin cumana həsrət, kədər vermişəm, ay pari, bir gözəl yanağında yaş ömrü yaşamışam. İnadımla dağları yumşaldıb mum eylədim, fikrimi düşüncəmi sağlam tohum eylədim, ağappaq varaqları qapqara şum eylədim. Mən əkinci taleyi, eşidirsiniz, xış ömrü yaşamışam, xış ömrü yaşamışam. Məni ömrün yolunda çox ölümlər haqladı, nə əqidəm sarsıdı, nə inamım vaxladı, çətin gündə qollarım torpağı qucaqladı. Ayağda sürünmədim, baş ömrü yaşamışam, baş ömrü yaşamışam, baş ömrü yaşamışam. Bulud ötdü, hava yendi havaya, daş torpağın dil açdığı zamandır. Gül arzulu, gül ətirli baharına ibadət, qarı qışla dalaşdığı zamandır. Yaz yoldadır, tamaşa qıl məşqinə, bu oyunda arzusu nə, eşqinə. Bir baharın, min diləyin eşqinə, könüllərin fal açdığı zamandır. Bala, sən də çox oturma otaqda, səndən küsər dağ da, daş da, qulaq da, quş dimdili düymələrin budaqda, bir-birinə əl açdığı zamandır. Ey bəxtiyar, Allah rəhmət olsun bəxtiyar, ey bəxtiyar, çağlayırsan binədən, sellər kimi, sular kimi denədən, canım gözüm, misralarım sinədən, ay Vüsalə xanım, bugün dodaqlara yol açdığı zamandır, yol açdığı zamandır, yol açdığı zamandır. Ah, belə. Ayaz qardaşımıza gözəl tarizənimiz. Mən qeyd edeyim ki, deməli, bu günləri Babək Niftəliyevi, həmçinin də ağalar müəllimi müşahidə elədi, Əfsun da ifaliyyəndə müşahidə elədi. Öz təşəkkürümü bildirirəm. Tarda Ayaz İmranov, kamançıda isə Rauf İslamov. Öz təşəkkürümü bildirirəm. Hər ikisi böyük sənətkardır olar. Mən qoy yeri gələndə, gərək deyəsən, o rəhmətlik Məmməd Araz deyirdi ki, göz yaşını tök sinəmə dəfn elə, ağlayırsan sağlığımda ağlasən. Qəhrin varsa sağlığımda qəhr elə, ağlayırsan sağlığımda ağlasən. Valla adam dünyasını dəyişəndən sonra elə təriflər deyirlər ki, adamın nə tərdim, ölüməyə gəlir, Habil Əliyev demişkən. Belə vaxtında deyəsən, Babək də, Ayaz qardaşım da, Rahat da, bunlar oturuşmuş sənətkarlardır. Bilirsiniz nəyə görə? Sənətləri ilə bərabər onların gözü ayaqlarının altını görür. Bax, söhbət bundan gedir. Elə yer gəlmişkən, ağlar mənim, siz bizim böyüyümüz. Oturuş-duruşlarını bilirlər, böyükçü yeri bilirlər. Yəni ki, bugünkü gündə, misal üçün, şənliklərdə olursunuz, nə bilim, Babək də olur, biz hamımız oluruq. Dövlət tədbirlərində. Bəli, gözəl tədbirlərdə olursunuz. Mən onu bilmək istəyirdim. Zirvəyə qalxdın. Bəli. Zirvədə qalmaq çox çətindir. Rəhmətli Xəlil Rza deyirdi ki, hər şey yavaş-yavaş olur. Bu dünyaya gəlişimiz yavaş-yavaş. Bu dünyadan gedişimiz yavaş-yavaş. Fil balası filə dönür yavaş-yavaş. Lapdan alıb püskürsə də, vulkan özü illər boyu güc toplayır yavaş-yavaş. Sən dəmirləş, sən poladdaş, bil ki, ürək çarpışmırsa, sönə bilər yavaş-yavaş. İgid bəzən əfəlləşir, əvvət əfəl bəzən igidləşir yavaş-yavaş. Əcdahalar ölüb gedir, imperiyalar parçalanır yavaş-yavaş. Axırın deyirəm, enmək birdən-birə mümkün. Bəli. Qalmaq isə yavaş-yavaş. Çox çətindir. O insandır ki, o qalxdığı zirvəni qoruya bilsin. Bəli. Bilirsiniz, rəhmətli Nəbi Xəzri deyirdi ki, söz ucaldar bu cahanda insanı, bu cahan da əzizləyər insanı. Vaxt olur ki, bircə anda insanı 50 ilin hörmətindən salar söz. Sənətkarı ondan ibarətdir ki, sənəti ilə bərabər, bilirsiniz, hamı bizə baxır. Babəkə baxır, mənə baxır, ona baxır. Gələk, biz elə hərəkət eləyək ki, sənətimizdə, Bizim ünvanımız xalqdır və xalqın yerək etimadını doğrulasan, özünü xalqdan üstün tutmayasan. Bilirsiniz, Allah taala bu sənəti verib də bizə. Özür istəyirəm, Aşıq Ələsgər deyir ki,
İgidlər olmasın məğrur, fəth nüsrət xudadandır. Bir Allah istəyən şəxsi sevər küllü mahal istər. Allah biz istəyib, bu sənəti verib, elə bunun qədrini bilək xalqımıza çatdırıq. Və salam şüddəmək. Eşq olsun Ağlar müəllimə. Ağlar müəllim bəyat dedi ki, mən səfərdə belə kükrədim, coşdum. Amma inanın ki, səfərdən qayıtmaqdan baxmayaraq, Ağlar müəllim həmin coşqu inandı və biz bu coşqu ilə də davam eləyəcəyik. Mən istəyirəm ki, sizlərlə bahəm... Hərarət deyəmək və salaq. Eşq olsun, Ağlar müəllim. Allahdan uzun ömür, can sağlığı arzulayıram. Və canımız sağlam olmaqdan ötəri. Nə etməliyik? Biz öz həkimimizi düzgün seçməliyik. Eləmi, Babək? Bizim də səsimizdə tez-tez problemlər olur. Özü bahar gəlir, biraz isti adamı alladır. Ömür klinikasına, bəli, ömür klinikasına müraciət edin. Ömür klinikasının gözəl mütəxəssislərinə müraciət edin. Başda rəhbərliyi olmaqla biz orada bütün həkim heyətinə öz təşəkkürümüzü bildiririk. Ginekologiyada ən böyük problemlərdən biri olan dünyaya gələcək körpədə ehtimal olunan qüsurların və xəstəliklərin öncədən aşkar edilməsidir. Buna görə də bu gözəl ömür klinikasında 4D rejimli ultrasəs aparatı vardır ki, bu sizin körpələrinizdə olan qüsurları. Əgər uşaq dovşan dodaqdırsa, nə bilim, barmaqlarda Allah eləməmiş nəsə bir problemlər varsa, biz də istəyirik ki, təbii ki, körpələrimizi dünyaya sağlam gətirək. Buna görə də ömür klinikasına müraciət edin. Və mən tək bunu qeyd edirəm, amma ömür klinikasında digər aparatlar da var, digər qulluqlar da var ki, onlar da siz bizim video çarxımızdan izləyəcəksiniz. Saniyə, Saniyə öz təşəkkürümüzü bildiririk. Saniyə məişət və texnika avadanlıqların çox sərfəli, təkcə şəxsiyyət vəsiqəsi ilə çox sərfəli ilkin ödənişsiz və arayışsız sizlərə kredit şərtləri təqdim eləyir. Hərbi qulluqda olanlar, kursatlar və tələbələr də bu şərtlərdən buyurub yararlana bilərlər. Sən də buyurub, Babək, yararlana bilərsiniz. Reklamlara ayrılırız. Danışıb gülməyir sən Leyla, hamı bilməyir sən Leyla. Danışıb gülməyir sən Leyla, hamı bilməyir sən Görüşə gəlməyir sən Leyla, ürəyimi üzür sən Leyla. Aa, görüşə gəlməyir sən Leyla, ümidimi üzür sən Leyla. Leyla, Leyla, mənim Leyla, ömrüm, günüm, canım Leyla. Leyla, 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 mənim Leyla, ömrüm, günüm, canım Leyla. Sənə yalvarıram Leyla, sənsiz ağlayıram. Sənə yalvarıram Leyla, sənsiz ağlayıram. Eşk olsun, davam edirik Babək Nifrəliyevin gözəl ifasıyla, buyursunlar. Gözə göz yaşları təhbir belə dolmaqla seca Könül hıçqırsı, qəlb atəşi, can yansıdı Sən mənim göz yaşım ol, çağla seca Çağla seca, çağla seca, çağla seca Ağladım mən hiç yar ilə gözüm dincəlmədi Ağladım ya mən hiç yar ilə gözüm dincəlmədi Hey, sanki daşdandır onun qəlbi O heç kövrəlmədi Oxladım müjgan oxuyla dəm bədəm bu sinəmi Dəydi yoxlar həm qayıtdı sinəmi heç dəlməndi Thank you.
bəxşəyişmiş insan nə vermiş zaman. İncəlik bir bəxşəyişmiş insan nə vermiş zaman. Çünki o budlar çox çalışdı incələ, incəlmədi. Hey saf təmiyyəz bir eşq ilə sevdim ol yar ey könül. Saf təmiyyəz bir eşq ilə sevdim ol yar ey könül. Tazə qanım bu məhəbbət heç zaman köhnəlmədi. Yıxdın amərdlər məni bir pillə yarsın rütbəsi ayam. Aman, ay canım. Yıxdın amərdlər məni bir pillə yarsın rütbəsi. Ləki məndən canımdan aralı deyildin axı. Niyə uzaq düşdün? İndi hardasan? Hardasan? Əl dəysə çağlayar, dil dəysə sızlar. Ürəyim bir sarı sümdü. Hardasan? Hardasan? Həsrətin qırmızı yəhərdə gəldi. Qoparır sinəmdən, ah, harda gəldi. Payızda getmişdim, bahar da gəldi, durnalar yerinə döndü, hardasın, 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 hardasın. Başın üstündə ölkər mən idim, məhəbbət adlanan ölkəm mən idim. Həmdəmin, sirdaşın, kölgəm mən idim, bəs indi yanında kimdi, hardasın, hardasın, hardasın. Dünənə ayna tut, bax orada mənə. Gör nələr elədin axırda mənə. Gözündən dünyalar baxardı mənə. Oh, gözümdə dünyalar söndü. Haradasın, haradasın. Yandırdı hicrin canım, ey dərdə dərman. Haradasın, haradasın. Thank you.
Kaşın kara, gözün kara, sürmen Leyla'ya sen, bezmen Leyla'ya sen. Babək, eşq olsun sənə. Səsin var olsun. Babək efirə gələndə canlı efirdir də səhər-səhər yanında çox əziyyət olur. Dağlar olur, dağlar olur. Kəlbəcərim. Deyirdi ki, səsim işləmir. Mən başa düşə bilmirəm ki, Babəkin səsi işləyəndə necə olur. Öz başına da işləməsin. Əgər işləmirsə, çox gözəldir. Maşallah, biraz ruh alırıq ağlar müəllimlər, biraz sizdən bu gözəl efirdən istər-istəməz adam biraz cuşa gəlir. Həvəsə gəlir. Babək, ümumiyyətlə, incəsənət adamlarının bu ifalıqdan başqa hansı deməli başqa nə bacarıqları var? Bu mənim üçün daha maraqlı olur da. Çünki ağalar mənim bir də görsən ki, məsəl üçün tamaşaçılar Babəki xanəndə kimi tanıyırlar, amma Babəkin başqa digər istedadı da var ki, bunu bilmirlər. Hobbisi belə deyə işi. Düz buyurursunuz Vüsalə xanım, çox sağ olun. Xanəndəlikdən başqa mən yəni bizim biz tərəflər Dədə Şəmşir ocağı olduğuna görə bəli. Bizdə saza sözə meyillik daha çoxdur. Mən özüm də ilk vaxtlar, uşaq vaxtlarımdan mən saz çalmağa başlamışam, saz çalıb oxumuşam. Və saz çalıb oxuyandan sonra mənə dedilər ki, bala sənin səsin aşıq səsi yox, sənin səsin xanəndə səsidir. Xanəndə səsidir. Sonradan isə biz xanəndəliklə məşğul olduq. Yəni sazı evdə mən özüm üçün çalaram, bir hobbimdir. Saz çalaram, oxuyaram belə evdə belə. Mən görmüşəm, bir veriliş hazırlanmışdı. Orada mən gördüm ki, Babək gözəl saz ifa eləyir. Babək, Mehdinin səsi var. Babəkin, ağlar mənim, Allah hamının evladı sağlasın. Gözəl bir oğlu var. Bilirəm, bilirəm, Allah sağlasın. Gözəl bir balası var, Allah sağlasın. Bu yaxında qardaşının toyu oldu. Moşi demişdən, orada cübbuldatdım yaxşı. Çox sağ olun. Şurməkəm də. Sizlərə dərin təşəkkürümü bildirirəm. Gözəl tədbirimiz keçdi. Sağ olun. Allah bütün balaları saxlasın, hamısının balalarını saxlasın. Olmayanlara qismət olsun inşallah. Meyti də valla bir yaş 7 aylıqdır. Allah hamd olsun. Sizi inandırım ki, Vüsalə xanım, ağlar mənim. Deməli, deyirəm, oxu deyən kimi əlin atır qulağının dibinə. Aman, aman, aman. Aman, aman. Sazı da görür evdə asılıbdır. Deyir, çıngı, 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 çıngı. Qoy, bura deyir, salacam onu. Saz salıb, özü üçün oxuyur da. Deməli, ailədə babək bir səsəndə ifaçı kimi ifaliyyət göstərir. Ailəmizdə bəli, bir dənə ifaçı mənəm. O birisi qardaşlarım dövlət işindədirlər. Hə, bilirəm, tanıyıram yəni. Onlar da salamlayırıq efir vasitəsilə. Sağ olun, Əfsun, sən, yəni, bilirsiniz necədir? Bu, populyar olmayan müğənniləri biraz bir cür qarşılayırlar da, özünüz bilirsiniz. Ümumiyyətlə, hər işin başlanğıcı çox çətin olur. Əlbəttə. Tanınmayanda repertuar seçimi də çox çətin olur. Gərək yanında gözəl musiqiçilər olsun, Ayaz müəllim kimi, Rauf müəllim kimi, bəli. Rasim Məmmədov kimi gözəl sənətkarlar olsun ki, müğənniyə bir istiqamət versinlər. Düzdürmü, Babək? Repertuar seçimində. Səhnədə durmaqdır, canlı efirdir, biraz çox çətin olur. Çünki hər bir sənətkar, kimi, hər bir sənətçi ilk başlanışlarda kimsə onun əlindən tutur, sənətə gətirir. Bəli. Kimsə onun əlindən tutur, ona bir dəstək olur, ona bir kömək olur. Ona kömək olmasa da, bəs onda bu necə olacaq? Sən köməyi kimdən aldın, Babək, ilk dəstəyi? İlk köməyi mən demək olar ki, atam lap uşaq vaxtlarımdan, 3-4 yaşımdan, elə mən evdə demişəm, çıngıdı, çıngıdı. İndi ki, bu meyitin ətər deyirsə, bax, mən də elə demişəm, çıngıdı, çıngıdı. Yəni, meyilliyi olubdur, ondan sonra Bahatur müəllimə ailəmizdən deyildi ki, bir saz üzəf Babəkə.
saz düzəltdi. Bax elə-elə Batır müəllim özü mənə biraz kömək elədi. Qəmkeş Allah verdi, Allah rəhmət eləsin. Qohumdur. Yəni belə-belə sonradan apardılar məni muğam sinifinə. Və belə-belə yavaş-yavaş kimsə ilk başlanışda hər bir sənətkar üçün, hər bir sənətçi üçün kimsə onun əlindən tutmalıdı, kömək eləməlidir. Əfsun, sənə də kim kömək eləyir? Məndə də bizim bir yaxın qonşumuzdur. Elə dayı əvəzində Qurban müəllimə salamlayıram. Qurban müəllim məni bu sənətə gətiribdi. Nənəmin arzu istəyi olubdu. Mən uşaq illərində böyük sənətkarımız, Respublikamızın xalq artisti Hacı baba Hüseynova çox qulaq asırdım uşaq illərində. Elə onun mahnılarının təsniflərini oxuya-oxuya böyüdük. Qurban müəllim məni gətirdi İslam müəllimin yanına. Elə muğam dərsindən başladıq. Elə onunla da belə gəlirik yavaş-yavaş. İndi də Rövşən Əziz. Rövşən Əzizdir, bəli. Sənə amma vokal müəllimim Samir Cəfərov olub. Samir müəllimlə canlı efir vasitəsilə çox o da gənc olmağına baxmayaraq artıq yəni gözəl ifadəmizdir. Yetişdirir. Amma Əfsun, mən Rövşənin yanına gedəndən sonra sənin ifanda dəyişikliklər hiss olunur. Ona görə də təşəkkürümü bildirirəm. Rövşən Əzizə eşq olsun sənə gözəl sənətkarımız. Mən sizi çox istəyirəm, özünüz də bilirsiniz. Ömür Klinikasına öz təşəkkürümüzü bildiririk. Sağlamlığınızı etibar əllərə verin, Ömür Klinikasına müraciət edin, Ömür Klinikasında həkimlərə müraciət edin. Orada çox gözəl müasir tibbi avadanlıqlar yerləşdirilib. Burada uşaqların yuxusuzluğudur, iştahsızlığıdır, uşaqlarda qurdla bağlı problemlər olur. Buna görə buyurub Ömür Klinikasına öz müraciətinizi bildirə bilərsiniz. Digər məlumatları isə reklamlarda bizim video çarxımızda izləyəcəksiniz. Sani mağazasına öz təşəkkürümü bildirirəm. Şəhər və rayon qeydiyyatında olan şəxslərin nəzərinə çatdırmaq istəyirəm ki, təkcə şəxsiyyət vəsiqəsi ilə məişət və texniki avadanlıqları siz çox sərfəli kredit şərtləri ilə Sani mağazalarından əldə edə bilərsiniz. Hərbi qulluqda olanlar, kursantlar, tələbələr də bu gözəl fürsətdən yararlana bilərlər. Gençliğime
təşəkkürümüzü bildiririk Əfsun Məmmədliyə və o da gənc olmasına baxmayaraq. Onun da öz sevənləri var, öz tamaşaçı kütləsi var. Böyük bir kütlə var ki, onlar da Əfsun Məmmədlini sevirlər, Əfsun Məmmədlini izləyirlər. Mən öz təşəkkürümü bildirirəm. Respublikamızın əməkdar artisti Ağlar Baramov öz təşəkkürümüzü bildirir. İnanın ki, saat yarım necə keçdisə, mən heç özüm də bilmədim. Bəzi suallarım var idi ki, onlar da qaldı, eybi yoxdur. Necə gəldi, necə getdi? Bəli, necə gəldi, necə getdi, heç özüm də bilmədim. Əfsun Məmmədli, öz təşəkkürümü bildirirəm. İnşallah, ümid edirəm ki, sən ilk addımlarını, yəni profesional zəhniyyət, təbii ki, sən içəldi ifaçılıq fəaliyyəti göstərirsən. Bu gözəl sənətkarlara bir yerdə gəldin, bunlar sənə xeyir dua verdilər və inşallah uğurlu olacaq. Babək Niftəliyev, gənc xanəndə. Çox gözəl dostum, təşəkkür edirəm. Bizlər də sizlərə dərin təşəkkürümüzü bildiririk ki, bizi bu gözəl verilişinizə çağırmışsınız. İnşallah bu verilişiniz uzun ömürlü olar, inşallah. İnşallah. Gözəl qonaqlarınız olar, inşallah. Biz də hər zaman baxırıq sizlərdən zövq alırız. Təşəkkür edirəm. Səhər tezdən oyanırsan, baxırsan ki, Vüsalə xanım efirdə, lider kanalında da bizlərdə. Gözəl ifalarla Babək Niftəliyev. Bizim sənətçi dostlarımızı çağırırsınız. Sadiq Məmməd təşəkkürümü bildirirəm tamaşaçılarımıza. Sağollaşıram. Gələn həftənin bazar günü inşallah səhər çağını mütləq izləyin. Həsrətin arıya atdı dağ dərə, batan günəş oldun, ötən səs oldun. Qayıt mənim gülüm, qayıt bu yerə, ey mənim istəyim, nə gəlməz oldun. Ümidlər, arzular pərəmpərəndir, qəlbə təsəllidir xatirələrin. Bir halımı soruş, könlümü dindir, axşamlar yadıma düşür səhərim. Qayıt mənim günüm, yerbəyer elə, dəhdi gecələri səhərləri sən. Çaşıb başqa yola keçirəm elə, düz öz qaydasınca küçələri sən. Qayıt, yerinə qoy ayı, günəşi, yenə olduğu tək görüm həyatı. Qayıt, qayıt, qayıt gözüm nuru, könlüm ateşi. Qayıt, səhmana sal bu kainatı. Böyük şairimiz Əli Kərim. Sen uyuyayım yok hacem
qaçar dağ üstə, gülgül uçar bağ üstə. Maral qaçar dağ üstə, gülgül uçar bağ üstə. Niyə məndə küsürsə, dağ çəkirsən dağ üstə. Niyə məndə küsürsə, dağ çəkirsən dağ üstə. Getmə, getmə maralım, təki dərdimdən alım. Gözümə gül salmasan, gözlərindən salalım. Getmə, getmə maralım, təki dərdimdən alım. Bu yaman